Ukrayna-Rusiya müharibəsi davam edir. Ötən gecə Odessa şəhərinə, bir qədər əvvəl isə Kiyevin Abalon rayonu ərazisinə Rusiya ordusu tərəfindən artilleriya atışları oldu. Düşən mermilər nəticəsində mülki ərazilərdə yenə də yanğın baş verdi. Ümumiyyətlə isə döyüş bölgələrində Gecə nisbətən sakit keçdi dünən axşam saatlarından tərəflər arasında danışıqların 5-ci raundu başlayandan bəri bölgələrdə hərbi əməliyyatlar müşahidə edilmir ancaq gərginlik yenə də yüksək dərəcədədir. Paytaxtda xüsusi gücləndirilmiş komandat saatı bu gün də bütün gün davam edəcək 35 saatlıq küçəyə çıxma qadağası Kiyevdə davam edir. Qərbdə də gərginlik var. Lvivda səhərə yaxın saatlarda 3 dəfə həycan siqnalı səsləndi. E, doğrudur, indiyədək bölgədən hər hansı bir partlayış xəbəri almamışam, ancaq e, hava hücumu təhlükəsi region üçün davam edir. Təxliyə məsələləri də gündəmdə olacaq. Gün hələ yeni başlayır. E, İrəlləyən saatlarda yeniliklər Az TV xəbərin efirində olacaq. Hələlik bu qədər Cavid.